Sudanda illər öncə xalqın təşəbbüsü ilə demokratiya doğru atılan addım özünü doğrultmamış növbəti çevriliş baş verib. İnqilabın nəticələri indi təhdid altındadır. Yerli əhali öz iradəsini qorumaq üçün etiraz aksiyaları keçirir. Baş verənlərə görə beynəlxalq ictimaiyyət də narahatdır. Sudanın təhlükəsizlik qüvvələri, müvəqqəti baş nazir Abdullah Həmdok, habelə sənaye və informasiya nazirləri də daxil olmaqla keçid hökumətinin bir çox üzvünü həbs edib. İnformasiya Nazirliyi bu addımı hərbi çevriliş olaraq qiymətləndirib. Hökumət rəhbərinin ev həbsində olduğu və ordunun bu addımını dəstəklədiyinə dair bəyanat yaymağa vadar edildiyi bildirilib. Hazırda ölkədə vəziyyət gərgin olaraq qalır. Xartum Beynəlxalq Hava Limanı və ora aparan bütün yollar bağlanıb. Beynəlxalq uçuşlar da ləğv edilib. Ölkənin əksər yerlərində internet əlaqəsi kəsilib, rabitə xəttləri isə ümumiyyətlə işlək vəziyyətdə deyil. Hərbi çevrilişdən sonra əhali küçələrə axın edərək əsas yolları və körpüləri bağlayıb. Təkərləri yandıran insan kütləsi ordunun mülkü vətəndaşlara xəyanət etməsi barədə şüarlar səsləndiriblər. Təhlükəsizlik qüvvələri aksiya iştirakçılarına qarşı göz yaşardıcı qazdan istifadə edib. Əvvəlki rejimin hakimiyyətə qayıtması qeyri-mümkündür. Bəhanə nə olursa olsun buna imkan verməyəcəyik. Bu ilk növbədə xalqın bəyanatıdır. Qadın kişi fərq etmədən hamı demokratiya və xalqın həyatına yönələn istənilən saxtakarlığı rədd edir. İnqilabın nəticələrinin qorunmasında maraqlı olan bütün sudanlılara səslənirəm. Ordu cəbhədə mülki şəxslərə xəyanət etdiyi üçün hərəkətə keçmək və onlara mani olmaq lazımdır. Əsas vəzifəmiz ordunun qarşısını kəsmək üçün yolları bağlamaqdan ibarət olmalıdır. İndi həmrəy olmalı, eyni cəbhədə birləşməliyik. Bu ölüm qalım məsələsidir və biz qalib gələcəyik. Ölkədə baş verənlər Birləşmiş Ştatlar və Avropa İttifaqını da narahat edib. Ağ Evin Afrika üzrə xüsusi nümayəndəsi Jeffrey Feltman hərbi çevrilişin Sudanın konstitusiya bəyannaməsinə zidd olduğunu deyib. Bildirib ki, bu hadisə Birləşmiş Ştatların ölkəyə yardımını təhlükə qarşısında qoyacaq. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Joseph Borrell isə Sudandakı hadisələri böyük narahatlıqla yaxından izlədiyini bildirib. Qeyd edək ki, 2 il öncəki kütləvi etirazlar zamanı Sudanda uzun müddətdə hakimiyyətdə olan Ömər Əl-Bəşir devrilib və demokratiyaya doğru irəliləyəcəyini açıqlayan keçid hökuməti yaradılıb.